Paytaxtda 9-cu Azərbaycan Beynəlxalq Təhsil və 9-cu Karyera sərgiləri açılıb. 130-dan çox ali təhsil müəssisəsi, kollec və başqa təhsil təşkilatlarının iştirak etdiyi sərgi maraqlı görüntülərlə yadda qalıb. Görüntülər 9-cu Azərbaycan Beynəlxalq Təhsil və 9-cu Karyera sərgilərindəndir. Təhsil xidmətləri üzrə ən böyük tədbirdə Rusiya, Latviya, Litva, Niderland Krallığı, Birləşmiş Ərəb Əmirlikləri, Polşa, Birləşmiş Ştatlar, Türkiyə və digər ölkələr iştirak edir. Qaziantepdən universitetimizi Azərbaycanda tanıtmaq üçün gəlmişik. Ali müəssisəmiz yeni yaransa da gənclərin karyerası baxımından onlara lazım imkanlar yaradacağını düşünürük. İstəyirik ki, Azərbaycanlı tələbələri seçək, onlarla əməkdaşlıq quraq və bizim universitetimizdə tədris almaq üçün onları Qaziantepə dəvət edək. Öğrencilerimizin orada okuyabileceğini düşündüğümüz bir üniversite olarak buradayız. Sərgidə tələbələrə karyera imkanlarını genişləndirməklə yanaşı iş axtarmaq şansı da verilir. Sərgiyə iş üçün gəlmişəm, iş axtarmaq üçün. Yəni hələ baxıram, CV ilə gəldim indi. Hansı sahələr üzrə iş axtarırsan? Müəyyən sahələr var da indi baxıram hələ. Sərgidə Azərbaycanlı tələbələr üçün xaricdə təhsil imkanları barədə məlumatlar Latviya, Litva, Polşa, Türkiyə və Birləşmiş Ştatların milli stendlərində təqdim olunur. Stendlər arasında Azərbaycanın ali məktəbləri də var. Bu sərgilərin əhəmiyyəti ondan ibarətdir ki, bu universitetlərin fəaliyyətlərini ictimailəşdirməsi baxımından tələbələrin və iş axtaranların eyni zamanda istədikləri məlumatları əldə etmələri baxımından gözəl bir fürsətdir. Universitetimizin hal-hazırda son illərdə elmi pedagoji kollektivinin, müəllim professor heyətinin əldə etmiş olduğu son nailiyyətləri, nəşrləri, elmi əsərləri nümayiş etdiririk. Oktyabrın 11-nə qədər davam edəcək sərgi tələbələr və iş axtaranlar üçün əlverişli məkan hesab olunur. Ayşə İsazadə, İskəndər Qəmbərov, Bakı.